Aqilə sualım var. Çünki sırf idmançılarla ünsiyyətdədir və bilirəm ki, çoxlu idmançıları var hər bir sahədən. Boksdan, güləşçilər var, futbolçular var. Yəni, profesional idmanla məşğul olar. Aqil bəy, müəllim dediyinə razısınız? Yəni, idman strukturunda da təbii ki, var. Orada paxıllıq, böyük paxıllıq var. Dəhşət bir paxıllıq var. Müəyyən məqamlarda razıyam, müəyyən məqamlarda yox. Müəllim elə danışdı ki, biraz paxıllığı elə bir ki, sanki təbliğ eləmiş kimi oldu. Gözəl göstərdi ki, gözəl üstü. Amma paxıllıq heç də yaxşı bir şey deyil. Bu, ümumiyyətlə, mən düşünürəm, paxıllıq insan yaranandan artıq o instinktiv olaraq mı deyim, insanda artıq o his olur. Belə deyil, təbiətin insana bəxş elədiyi bir şeydir. Sadəcə olaraq insan, belə deyək, yaşadıqca onu öz daxilində ya tərbiyələndirir, ya da tərbiyələndirməyə bacarmır. Onu tərbiyələndirə bilməyəndə bu paxıllıq insanı məhvə aparan bir şeydir. Yəni, insan artıq başlayır, belə deyək də, düzgün yaşamağa bacarmır. Və bu da xroniki bir hala çevriləndə artıq insan, düşünürəm ki, özünü başlayır artıq işdən içə, necə dəmiri pas yiyən kimi. İşdən çiğnəməyə özü. Artıq irəliyə gedə bilmir və ən pisi də odur ki, xroniki hala çevriləndə o ətrafdakı insanlara belə artıq başlayır zərər vurma. Qoymur ki, kimsə bundan qabağa geçsin, kimsə daha hansısa bir uğur əldə eləsin. Bu zəiflikdir, yoxsa? Mən düşünürəm, bu psixoloji və sosioloji bir amildir. Zəiflikdir hər hal, xarakterin zəifliyidir. Yəni, bu hər bir insanda var. Amma bunu düzgün tərbiyələndirəndə bu artıq... Necə tərbiyələndirir? Bax, bir idmançılara, məsələn, məsləhət verirsiniz də, sizin də özünüzün, belə deyim də... Federasiyası. Hə, təbii ki, federasiyada bir çox insanlarla təmasdır. Motivasiyasından. Onların yarışlara hazırlayanda, psixoloji cəhətdən yarışlara hazırlığın özünün bir qaydaları var. Ola bilər, fiziki baxımdan hazırlaşırsan idmançı, amma psixoloji baxımdan hazır deyilsə, orada zatən qələbədən söhbət gedə bilməz. Bax, nə tövsiyə edirsiniz? Hazırlayırsınız idmançılar və deyirsiniz ki, neynəmək lazımdır ki, qarşındakı rəqibə qalib gələsən? Bilirsiniz, idmançının ilk öncə təməlini düzgün qurmaq lazımdır, yəni uşaq vaxtından. Mən düşünürəm, bu paxıllığın və qibdə eləməyin bu hisslər insanlar artıq ailədə formalaşmağa başlayır. Çünki valideyn uşağa, məsələn, tərbiyə verəndə başqa bir uşağı misal göstərir. Artıq uşağın elə bir ki, beyninə, şüuraltı o paxıllığı elə bir ki, yerləşdirmiş olur, yedizdirir. Amma bu düzgün hal deyil. Məsələn, bizə idmana gələndə uşaqlar, məsələn, 6 yaşında, 7 yaşında, biz heç vaxt onlara başqası səndən güclüdür, başqası səndən yaxşıdır, onu yarışa aparacaq, səni aparıb, belə təsir eləmək. Əksinə, uğur əldə etmiş idmançıları onlara misal göstərir ki, yəni siz də bu yolla getsəz, bu deyilənlərə riayət eləsəz, nə vaxtsa siz də bu uğuru əldə eləmiş olacaqsınız. Yəni, biz çalışırıq ki, onları kimlər nəsə müqayisə etmək. Ümumiyyətlə, ömrümlükdə belə götürək də, xoşbəxt olmağın ən böyük sirri, əgər insan özünü müqayisə etmirsə kimlərsə, artıq bu xoşbəxt olandır. Amma bu da çox çətin bir məsələdir, təbii ki. Çünki insan yaradılışdan, özündən asılı olmaq, avtomatik olaraq özünü həmişə müqayisə edir. Amma bir tərəfdən haradasa müəllimlə razıyam, yaxşı tərəf nədir? Bu yaxşı, yəni bunu tərbiyələndirib qibdə eləməyə çevirəndə bu insanı qabağa aparır. Bu bir motivasiya rol oynayır. Yəni, fərqi yoxdur, istəyir idman sahəsi olsun, incəsənət sahəsi olsun, elm sahəsi olsun. Məsələn, insan ətrafındakı insanlara baxıb qibdə etməyi bacaranda bu nabarod insanı stimullaşdırır. Məsələn, mən özümdən götürək, İndi iqtisadiyyat üzrə fəlsəfə doktoruyam. Mən də vaxt var idi, məsələn, tələbəli illərimdə özümdən bir neçə kurs yuxarı oxuyan, məsələn, tələbələrə baxırdım, qibdə edirdim ki, yəni onlar seçilirlər, onlar danışıq qabiliyyətləri başqa. Mən də onlara çatdım. İqtisadiyyatdan danışanda, yəni çox mənə xoş gəlirdi. Və bu qibdə etmək məni haradasa gətirdi, elə bu elm sahəsində çıxartdı. Dada Aqil, sizə üst tutaraq sualı verirəm. Əslində, sözüm yarımçıq qaldı. Biz nəyisə eləməyə çalışırıqsa,
bacardığımız qədər də bayaq Rəşadın dediyi kimi hər öz sahəsində bir addım bu cəmiyyətə xeyir vermək üçün biz bax bir neçə saatdır buradayıq. Nəyə görə çalışırıq? Çalışırıq ki cəmiyyətdə bir mesajımız olsun, bir belə deyim də bir ismarcımız olsun, məlumatlandıraq, açıqlamamız olsun, bilməyənlərə hansısa bir yenilikləri çatdıraq. Aqil mənim, demək işimi görmüşəm, pandemiyada müəyyən işləri gördüm. Heç kim məni tənqid eləmədi. Bir, iki, dost dediyim jurnalistlərdən başqa. Elə paxıllıqlar olurmu ki, həyatda o sənə zərbə vurur. Bütün həyatına zərbə vurur. Ümumiyyətlə, mən sizə bir söz deyim. Bu misallar ki gətirdiniz pandemiya dövründə, məsələn, siz fəaliyyət göstərirdiniz, nəsə eləmək istəyirdiniz. Müəyyən insanlar da paxıllıq hissi ilə yanaşırdılar. Bu, biz sizlə irəli gəlir. Ümumiyyətlə, mən belə deyək, bu paxıllığın irrasional bir növüdür. Yəni ki, bilirsiniz, indi düzdür, sözün kökündə paxıllıq olduğuna ya ağ-qara paxıllıq mən qəbul eləmirəm. Paxıllıq paxıllıqdır. Paxıllıq paxıllıqdır, ancaq qibdə etmək olar. Yəni bu paxıllıq edəndə də, yəni bilirsiniz, elə paxıllıq edirlər ki, ancaq otururlar yerlərində, heç bir şey əldə eləmirlər. Elə onların dedikləri də, eləmək istədikləri də, pislikləri də özlərinə qalır. Bu da yəni irrasionallıqdır. Bu da deyərdim ki, tək Azərbaycan cəmiyyətinə xas olan bir şeydir. Ümumiyyətlə, inkişaf eləmiş ölkələrin bir çox ölkələrdə bu hal müşahidə olunur. Qaldı ki, məsələn, sırf idman sahəsində, məsələn, biz də pandemiya dövründə, ümumiyyətlə, pandemiyadan da qabaq anlar dostunda bilir ki, biz həmişə aktiv olmuşuq. Çox sosial layihələr həyata keçirmişik, istəyir humanitar sahə olsun, istəyir vətənpərvərlik və s. Hər zaman, belə deyək, çox əfsuslar olsun ki, böyük kütlə tərəfindən tənqid atəşinə tutulmuşuq. Yəni, bir qismi bunun adını qoyur ki, özlərini reklam edirlər, bir qismi adını, müxtəlif bəhanələrdən yəni, tənqid edirlər, az qism insanlar tərifləyirlər ki, halal olsun, yaxşıdır. Ümumiyyətlə, biz vətəndaş cəmiyyətini formalaşdıran insanlarıq da, biz haradasa kimlərəsə nümunəyə, kimlərəsə bir yol göstərməyə çalışırıq. Deyir, yardım əli uzatmaq əlidən qalıb. Yəni, gizlində elə, amma müəyyən elədikləri də göstərməlisən. Bunları eləyəndə sizə paxıllıq çəkirlər, Aqil mənim. Təbii ki, var. Məsələn, bizim elə bir federasiya olaraq biz müəyyən yarışlar keçirdirik. Məsələn, xarici ölkələrdən, onların idman ictimaiyyətindən mesajlar gəlir. Çox yüksək səviyyədə tərifnamələr alırıq. Hətta təkliflər də olur ki, onların ölkəsinə gedib bu cür təşkilatçılıqla müəyyən bir yarışlar keçirdi. Amma bizdə də müəyyən idman xadimləri var ki, çox əfsuslar olsun ki, yaşlı nəslə daha çox aiddir ki, onlar biz gənc nəslə bilmirəm, nəyəsə görə paxıllıq edirlər. Ya onlar bu işi vaxtında görməyiblər, görə bilməyiblər, bu gənclər gəlib, yeni nəfəs gəlib, yeni bir, belə deyək, yeni baxış, yeni tərz. Yeni baxış, yeni nəfəs gəlib. Bizə məsələn üçün haradasa bariyer qurmağa çalışırlar ki, biz bunu edə bilməyik. Amma yenə deyirəm. O da paxıllıqdan gəlir. O həmişə olur. Bəli, paxıllıqdan gəlir. Amma düşünürəm ki, sağlam düşüncəli insan çalışmalıdır ki, sənə qarşı olan paxıllığa, belə deyək, kin güdməsin. Çünki o kin güdəndə artıq bu düşmənçiliyə çevrilir. Artıq sən öz işindən, gücündən qalırsan, köklənirsən həmin insanla mübarizəyə. Amma sağlam düşüncədə, sağlam təfəkkürlü insan sadəcə olar buna fikir verməz. Əksinə motivasiya alar, stimul alar, daha böyük proyektlər həyata keçirilir. Bizim də şükürlər olsun ki, göz qabağındadır. Son illər ərzində, məsələn, artan federasiya olaraq, idman növü olaraq nüfuzumuz, təşkilatçılığımız özünü göstərir ki, biz düzgün yolda gedirik. Bizim çox yaxın dostumuz Tofiq Musayevı da buradan salamlayıram. Tofiq Musayevı uduzanda hamı başladı pisləməyə, amma axırıncı döyüşündə. Amma indiyənə qədər bəzi insanlar ona hər zaman deyirəm. Aydın həməm, Həbib bura gələndə bütün bizim şöhrətli ulduzlarımız hamısı onu salamlayırdı. Amma özləri bilmirlər ki, sırf sparing da Həbibi tatamiya qoyan bizim həm yerimiz olub Tofiq Musayev, bu bir. İkincisi, Nəriman Abbasovdan. Onun da şahidi olmuşam, o
Moskvanın özündə. Herkes dedi ki, o döyüşdən sonra yazdı ki, o bilirsiniz nəyə görə Nəriman utdu. Nərimanın obisi tərəfi artıq 35 yaşı var, belə var, belə var. Nəriman bizə açıqlama verdi ki, nə oldu? Udanda o tərəf qocadır. Mən ona görə cavanam, udmuşam. Udusaydım da deyəcəydilər ki, bacarmadı da Nəriman. Başqa paxıllıq hər bir yerdə var. Buyur, razısa mənim sözlərimdən. Yəni belə bu dedikodular, bu paxıllıq, bu şeylər baş verirdi bizim ətrafımızda. Razıyam, düzdür. Çox əfsuslar olsun ki, bizim millətdə var belə bir xüsusiyyət ki, özümüz özümüzə biraz az dayar veririk. Düz buyurdunuz. Məsələn, Tofiq Musayev udanda hamı əl çalırdı, amma bir dəfə uduzdu, yəni idmandır. İdmanda o demək deyil ki, sən hər dəfə udacaqsın. O uduza da bilərsən, növbəti döyüşdə daha yaxşı döyüşü buda bilərsən. Amma onu deyim ki, Tofiq Musayevdən gözəl sözü var, deyir. Biri var tarixi oxumaq, bir də var ki, tarixi yazmaq. İndi siz deyirsiniz, adlar almaq, idmanda da var elə bir problemlər. Amma mən sizə bir söz deyim. Baxır, nə üçün çalışırsan? Biri var vətənivi, millətivi düşünüb nəsə eləyirsən, sən orada artıq ad fikirləşməməlisin. Amma yox, sırf mənəmliyi düşünürsənsə, əlavə status, əlavə dividendlər əldə etmək istəyirsənsə, o başqa bir məsələdir. Amma o insanlar bu günləri fərqi yoxdur hər bir sahədə. Vətənpərvərlikdən, dövlətçilikdən, milliyyətçilikdən danışmağa haqları yoxdur. Mən indi özümdən götürsəm, yeri gələndə mənim də adım yoxdur. Amma illər ərzində mənə suallar verilir ki, məsələn, həm Azərbaycanda, həm ölkədən xaricdə müəyyən yarışlar həyata keçirir. Nə əcəb sənə ad verilməyib. Nə gözəl titri var. Mən indiyənə qədər ad iddiasında olmamışam, açığı deyim. Paxıllıq da etmirsiniz. Xeyr, etmirəm. Əslinə, o ad alan insanlara mən qibdə edirəm. O əlavə mənə motivasiya verir ki, mən daha da başqa işlər görüm, daha da özümü belə deyək də inkişaf elətdirim. İdman sahəsində də bugün düzdür, idmançılar arasında da paxıllıq var, amma idman sahəsində bir balaca başqa cürdür. İdmanda olan paxıllıq idmançını qabağa aparır. Məsələn, biz idman federasiyaları arasında rəqabət var. O rəqabət də nədən irəli gəlir? Məsələn, hər ilin sonunda biz hesabat veririk. Hansı yarışları keçirtmişik, hansı yarışlarda iştirak eləmişik, nə qədər idmançı ilə gedmişik, gəlmişik, əldə olan nailiyyətlər, medalların sayı. Məsələn, aramızda rəqabət var. Biz hər zaman çalışırıq ki, digər federasiyalardan daha çox medal gətirək. Daha çox qələbə əldə edək. Amma bu da nəyə xidmət edir? Azərbaycana və Azərbaycançılara. Çünki daha çox medalının, daha çox qələbələrin əldə olunması Azərbaycanın tanınmasıdır. Azərbaycan bayrağının səsləndirilməsidir. Yəni ona görə Azərbaycandan, Azərbaycançılıqdan danışan insan heç vaxt ad dalınca qaçmamalıdır. Bu günləri Tofiq Musayev Azərbaycan MMA tarixində bu faktdır. İndiyənə qədər heç kimin elitmədiyini etdi. Dünyanın ən nüfuzlu bilirsiniz bir gün UFC-dir, Rizin-dir, Bellator-dur. 3-4 təşkilat var ki, bu günləri dünyada çox böyük bir nüfuz sahibidir. Onlardan biri olan Rizin kəmərinin sahibidir. Yəni, indiyənə qədər onu Azərbaycanda heç kim etməmişdi MMA tarixində. Və o kəməri alandan sonra günü bu günləri, məsələn üçün, Tofiqə müraciətlər olunur ölkələrdən ki, gəl müəyyən qanarar qarşılığında bizim ölkənin, bizim bayrağımız adı altında çıxış elə. Yəni, bir gün o qanararar baxanda, məsələn, çox insan deyərdim ki, bəlkə artıq gedib o ölkənin bayrağından döyüşlərə qatılardı. Amma məsələn, bu günləri Tofiq Musayev ona getmir. Mən özüm şəxsən Tofiq Musayevlə söhbətim olub, deyirəm ki, çox yüksək qanarardı. Niyə getmirsən? Bir dənə cavabı var. Dedi, mən Azərbaycan bayrağından başqa heç bir bayrağına çıxış edə bilmərəm. Bu nə deməkdir? Yəni, bəyəxki sözümə gətirib çıxardıram ki, yəni insan pul atsan düşünmür. İnsan birinci növbədə öz mənəvi dəyərlərini düşünür. Və düşünürəm ki, ilk növbədə insan
öz fəaliyyətində fərqi yoxdur, hansı sahə olur olsun, birinci növbədə mənəvi dəyərləri düşünməlidir. Təşəkkür edirəm. Çünki ad veriləndə fərqi yoxdur, hansı sahə olur olsun. İdmanda da var. Məsələn, elə idmançılar var ki, çox titullu idmançılardır, neçə qat dünya Avropa çempionlarıdır, amma bu günlər onların adları yoxdur. Çünki niyə? Müəyyən əxlaqi keyfiyyətlərə də qiymət verilir. Yəni, hər bir sənin insanın əxlaqi keyfiyyətləri də, insanın fəaliyyəti də bir-birindən vəhdət təşkil edilməlidir.